Bunun var səsini alasınız, sakitliyə riayət edəsiniz. Əlacın gedişatı zamanı əlacı tərəfdən təklif olunduğu zaman sizə verilən nümrələri yuxarı qaldırsınız. Rəqabətli əlacda öz ifadələrinizi uzadan hündürdən qeyd edəsiniz ki, həm komissiya üzvləri, həm əlaqçılar, həm də digər iştirakçılar eşidə bilsinlər. Bu gün Azərbaycan Respublikası Əmlak Məsələləri Dövlət Komitəsinin yanında əlaqçıların təşkili üzrə Aksur Mərkəzinin təşkilatçılığı ilə növbəti əlaq keçirilir. Komitənin sərəncamlarına uyğun olaraq bu əlacına 23 sənədar cəmiyyətin dövlətə məxsus sənəd rəhbərləri, kiçik dövlət müəssisə obyektlərinin əlacına 26 kiçik dövlət müəssisəsi, 20 istifadəsiz bir yaşayış sahəsi, 7 yarımçı tikili, 5 nəqliyyat vasitəsi və bir gəmi çıxarılmışdır. Ümumilikdə Respublika üzrə 82 dövlət əmlakı, Bakı şəhəri üzrə isə 18 dövlət əmlakı əlaca çıxarılmışdır. Bugünkü əlacda Bakı şəhəri üzrə bir kiçik dövlət müəssisəsinin alınması üçün 6 bir yaşayış sahəsinin alınması üçün 9, 5 nəqliyyat vasitəsinin alınması üçün 8, ümumilikdə isə 12 dövlət əmlakına 18 sifariş verilmişdir. Sifariş verilməmiş digər əmlaklar haqqında komissiyanın yekun protokolu tərtib edilərək satıcının sərəncamına qaytarılacaq. Əlacə çıxarılan əmlaklar və əlacədə iştirak etmək şərtləri haqqında məlumatlar komitənin mətbu orqanı olan Ülkiyyət qəzetinin 15 yanvar 2018-ci il tarixli 49-cu sayında və komitənin rəsmi internet saytında yerləşdirilmişdir. Əlacın keçirilməsi Azərbaycan Respublikası Prezidentinin 10 avqust 2000-ci il tarixli 383 nömrəli fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında dövlət əmlakının özəlləşdirilməsinin ikinci dövlət proqramına Azərbaycan Respublikası Prezidentinin 23 dekabr 2000-ci il tarixli 432 nömrəli fərmanı ilə təsdiq edilmiş dövlət əmlakının tərəzlər vasitəsilə satışı qaydalarına və dövlət orqanlarının elektron xidmətlər göstərməsinin təşkili sahəsində bəzi tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 23 may 2011-ci il tarixli 429 nömrəli fərmanına əsaslanır. Olması ilə başlanır. Əlaqçı satış qiymətinin elan edildikdən sonra qalınmazsa, əlaqçı baş tutmamış hesab olunur və əlaq satıcıya qaytarılır. Əlaqçı rəqabətli keçdikdə, bütün satış qiyməti iştirakçılar tərəfindən əlavə etmə yolu ilə aparılır. Hər yeni təklif, əlaqçı yeni təklif edilmiş satış qiymətini üç dəfə təkrar edir. Təklif olunan satışın satıldığını, satış qiymətini və qalib etdiyini nömrəsini elan edir. İndi isə sizi həvəs komissiyasının üzvləri ilə tanış edir. Komissiyanın sədri, mən Sadıqov komissiyanın üzvləri İsmailzadə Rüstəm, Azərbaycan Respublikası Maliyyə Nazirliyinin nümayəndəsi. Qudiyev Cəlil, Bakı Şəhər İcra Hakimiyyətinin nümayəndəsi. Qafarov Eldəniz, Əmlak Məsələləri Dövlət Komitəsinin Bakı Ərazi Şöbəsinin müdiri. Əmraslanov Nazir, İstisal Xidmət Müəssisələri Dairəti Mərkəzinin nümayəndəsi. İndi isə əlacın keçirilməsi ilə bağlı əlacı apara Cövrək İskəndərlə söz edir. Buyurun, Cövrək. Salam, hörmətli əlaç komissiyasının üzvləri. Salam, hörmətli əlaç iştirakçıları və qonaqlar. Dövlət mülkiyyətində olan əmlakla satış üzrə bilik əlacımıza başlayırıq. Dövlət
because it she mentioned is what I give for instruction on my show. Yusuf'un yana çarptığını doldurma məntiqəsi. Yerləşdiyi ünvan Bakı şəhəri, Qaradağ rayonu, Qızıldaş Müşri Qabaq yolu. Ümumi sahəsi 45.6, kvadratı özəlləşdirilən torpaq sahəsi 2400 kvadratdır. Satış qiyməti 9.000 manat. 30.000 manat bir 30.000 manat 2 sipariş vermiş iştirakçı nəzərində çatılan 200 qəpə elan edilən qiyməti əgər münasibət bildirilməyəcəksə qərar başqa tutmamış hesab ediləcək 30.000 manat 3. Bu yanaşaq olunma məntiqəsinin satışı cəhərləsi nasibət bildirilməli üçün hərəz baş tutmamış hesab edilir. İndi isə keçirik. Qeyri-yaşar sahələrini satışı üzərində açaraq. Bakı şəhəri, Yasamal rayonu, Həsən bəy Zərdabi prospekti 70 ünvanında yerləşən 9 mərtəbəli binanın zirzəmisinin bir hissəsi, sahəsi 32,8 kvadrat metr, satış qiyməti 4.000 manat. 4.000 manat, 4 nömrəli işgəçi 4.000 manat ilkin satış qiymətinə öz razılıq münasibətini bildirdi. Hələ də son nömrəcək. 5 nömrə buyurur. Yox, məkəm deyim, bir əcək. 4.040 manat 5 nömrəli iştirakçına təklif daxil oldu. Beş
Şirinlər işarşı 5550 manat. 4 nömrəli işarşıdan 6000 manat təklifi daxil oldu. 5 nömrəli işarşı 6050 manat. 4 nömrəli işarşı 6500 manat. 5 nömrəli işarşı 6550 manat. 4 nömrəli işarşı 7200 manat. 5 nömrəli iştirakçı 7250 manat. 4 nömrəli iştirakçı 8000 manat. 5 nömrəli iştirakçı 8050 manat. 4 nömrəli iştirakçı 9000 manat. 5 nömrəli işarşı 9050 manat. 10500 nömrəli işarşı təklifi. 10500. 10500 manat 1 10500 manat 2 Digər iştirakçının nəzərini çatdırıram, sonuncu dəfə elan edirəm. Münasibət bildirməsə, 4 nömrəli iştirakçı 10500 manatı qalib gəlir. 10500 manat 3 4 nömrəli iştirakçı 10500 manata qalib gəldi. 8 sünər azı çıxarlı növbəti qeyd yaşayan sahəsi Bakı şəhəri, Yasamal rayonu, Xiyarmanı kişəsi 6 ünvanında yerləşən 5 mərtəbəli binanın zirzəlisinin bir hissəsi, sahəsi 93 kvadrat metr, satış qiyməti 23.250 manat. Münasibət bilirəm, olsa əlini qaldırsın. 7 nömrəli iştirakçı 23.250 manat ilkin satış qiymətində sahibi münasibəti bildirdi. Hər az başlamamışa komissiyanın sədri qədər elan edəndə deyir ki, hər lotun dəyəri qiyməti elan edəndən sonra iştirakçı münasibət bildirməlidir. Yəni ki, gözləmək lazım gələk, o bir iki üç, o hər azın nəticəsi olacaq. Anlayamayın. Bu əmanın satışı bərabər şəraitdə keçirilir, deyəli iştirakçı fikrini bildirirsə, buyursun, üç şərt sayılmaz sonra fikir bildirilməzsə, üçüncü dəfədə 23.250 manata 7 nömrəli iştirakçı qalib yanılacaq. 23.250 manat 1, 23.250 manat 2, 23.250 manat 3 7 nömrəli iştirakçı 23.250 manata qalibdir. Satış nəvəzə sahibi növbəti qeyri yaşayış sahəsi Bakı şəhəri Su
Surafan rayonu, Qaraçurqa məsələsi, Elbaz küçəsi 2 ünvanında yerləşən 9 mərtəbəli binanın yarım çirkləmsinin bir hissəsi. Sahəsi 147 kvadrat metr, satış qiyməti 25 min manat. 8 nömrəli iştirakçı 25 min manat 2 satış qiymətlə qarşılıq münasibəti bildirdi. 25.250 manat 7 nömrəli iştirakçı təşkil edir. 250 manatdan aşağı deyə bilməsi, 25.500 deyərlər ki, həqiqəbəti qiymət o qiyasadır. Nə bilər? 8 nömrəli iştirakçı 25.500 manat təşkil edir. 25.750 manat 7 nömrəli iştirakçıdan təşkil edir. Buyurun. 30. 8 nömrəli iştirakçı 30.000 manat. 30.250. 7 nömrəli iştirakçı 30.250 manat. Sonuncu təklif 30.250 manat olubdur. 7 nömrəli iştirakçı tərəfindən irəli sürüldü. Son təklif 30.750 manat. 7 nömrəli iştirakçının təklifi. 30.750 manat. 1. 30.750 manat. 2. Digər iştirakçının nəzərində sonuncu dəfə elan edilən fikir bildirilməsə 7 nömrəli iştirakçı 30.750 manat qalib elan edir. 30.750 manat 3. 7 nömrəli iştirakçı 30.750 manatla qalib gəlir. Satış sınavaca şahlı növbəti veri yaşar sahəsi. Bakı şəhəri, Binəvədi rayonu, 9-cu yüksək rayon, Həmsə Babaşıq küçəsi, 16 ünvanında yerləşən, 9 mərtəbəli binanın yarım çirkləmsinin bir hissəsi, sahəsi 24.2 kvadrat metr, satış qiyməti 5.000 manat. Thank you.
2000 manat bir sipariş verilmiş şəxsi nəzərdə çarpıdan münasibət bildirməyəcəksə, üçüncü dəfə qiyməti elan edildən sonra o halda hər hansı baş tutmamış hesab ediləcək. 2000 manat 3 bu yaşlar, 1 yaşlar sahibi